Övlad cavanlaşır, ata qocalır. Övlada hər yaşda dayaqda ata. Ömrünün sarayı qat-qat sökülsə, saqqalı ağarsa, saçı tökülsə, qaməti əyilsə, beli bükülsə, yenə övlad üçün bir dağda ata. Həsənxan deyir ki, atanla gül ki, atan kövrələndə gözünü sil ki, nə qədər ömrü var, qədrini bil ki, bir gün bu dünyada qonaq da ata.